23 avqust 1993-cü il tarixində rayon Ermənistan ordusu tərəfindən işğal edilmişdir. İşğal nəticəsində rayona 13.928 milyard ABŞ dolları məbləğində ziyan dəyib. Cəbrayıllı məcburi köçkünlər Respublikanın 58 rayonunun 2000 ədək yaşayış məntəqəsində, çadır düşərgələrində, yük vaqonlarında və yataqxanalarda məskunlaşıblar. Cəbrayıl Kiçik Qafqaz dağlarının cənub şərqində, Gəyən düzü və Qarabağ silsiləsində yerləşir. Rayon cənubdan Araz çayı boyu İran İslam Respublikası ilə həmsərhəddir. Sahəsi 1049 kvadrat kilometrdir. Ərazisi əsasən dağlıqdır. Araz çayının qırağı vaxtı ilə Tuqay meşələri ilə sıx olmuşdur. Araz boyu düzənliklərin torpaqları yüksək məhsuldarlığa malik tünd şabalıdı torpaqlardır. Məhsuldar olan Araz boyu torpaqlarda Cəbrayılın iri kəndləri, Böyük Mərcanlı, Sultanlı və s. yerləşir. Cəbrayıl rayonunun ən yüksək zirvəsi dağ tumasıdır. Erməni işğalından əvvəl rayonda yaşı 400-500 olan 14 iri diametrli çinar ağacı, 104 kəhriz və 99 bulaq vardı. Vahid Azərbaycan rəmzi kimi qəbul edilən Xudafərin körpüsü də Cəbrayıl rayonunda yerləşir. Bu körpü haqqında ilk məlumat 8-9-cu əsrlərə aiddir.